Müasir Müsavat Partiyasının sədri Hafiz Haciyevin uzun müddətdən ictimai siyasi arenada görünməməsinin səbəbi məlum olub. Tanınmış siyasətçi səhhətində yaranmış problemlərə görə siyasi proseslərdən təcrid olunub. Müasir Müsavat Partiyası sədrinin müavini Könül İsmayilovanın sözlərinə görə Hafiz Haciyev səhhəti ilə əlaqədar xarici ölkələrdən birinə üzrə Hazırda onun həkim nəzarətində olduğu bildirilir. Səhhəti ilə maraqlanmaq üçün siyasətçi ilə əlaqə saxlamağa çalışsaq da, telefonuna zəng çatmadı və ya o bildirib. Salyan rayonunda ölümlə nəticələnən yol qəzası baş verib. Hadisə Köhnə Ələtəstarə magistral yolun Arbatan kənd avtomobilinin kəsişdiyi ərazidə qeydə alınıb. Belə ki, VAZ 2107 markalı avtomobil motosikletlə toqquşub. Dəza nəticəsində motosikletin sürücüsü Salyan şəhər sakini, 1968-ci il təvəllüdlü Hüseynət Mübariz Əflatun oğlu müxtəlif dərəcəli ağır bədən təsiratları alıb. Yaralı Salyan mərkəzi rayon xəstəxanasına aparılarkən yolda keçirib. Faktla bağlı araşdırma aparılır.